Könlümüzü daim imanla, qəlbimizi səbir və mərhəmətlə doldur. Hər addımımızda xeyir, hər sözümüzdə nur ehsan et. Sənə gözəl bir şəkildə ilahi təslimiyyət və səmimiyyətlə, qulluq ədəbi ilə ibadət etməyi bizlərə lütf eylə. Amin. Allahım bizi daim doğru yolda gözəl niyyətlərlə birləşdir. Amin. Allahım hər işimizi xeyir, hər günümüzü bərəkətli qərar ver. Amin. Sözümüzü dua, yolumuzu rəhmətlə açıq et. Amin. Ey Rəbbim, bizi daxil edəcəyin yerə xoşluqla daxil et. Amin. Bizi çıxaracağın yerdən də xoşluqla çıxart. Amin. Öz dərgahından bizə kömək et, dəlil göstər ya Rəbbim. Amin. Allahım, quruda, havada, dənizdə, bu an sərhəddə bizi qoruyan Azərbaycan Silahlı Qüvvələrini qoru.